Salamlar, hər birinizi xoş gördük kanalımda. Dəyərli kanalımın dəyərli 6-cı sinif şagirdləri, hər birinizi buradan salamlayıram. Xüsusilə salamlarımı göndərəcəm bugün Azərbaycan D2B adlı izləyicimə, Elnurə Mənsimova 2179 adlı abunəçimə və Namiq İbrahimov M8F adlı abunəçimə buradan qucaq dolusu salamlarımı göndərirəm. Hər biriniz mənim üçün çox dəyərlisiniz. Və izlədiyiniz üçün, bəyəndiyiniz üçün, mənə dəyər verdiyiniz üçün hər birinizə təşəkkürümü bildirirəm. İndi isə gəlin dərsimizə baxaq. Deməli, sosial həyat nədir? Sosial həyat insanların digər fərdlər və insan qrupları ilə birgə yaşayıb fəaliyyət göstərdiyi mühitdir. Bugünkü dərsimiz ümumiyyətcə sosial həyat nədir olacaq. Amma baxsız dərsimizdə yəni oxumalı bir mövzu yoxdur. Sadəcə olaraq şəkillər əsasında suallara cavab verilməlidir. Dərsimiz çox maraqlıdır. Çox da yəni çətin bir dərs deyil. Belə göründüyünə baxmayın. Tapşırıqları birlikdə hər zamanki kimi birlikdə işləyəcəyik. Bir daha təkrarlayaq. Sosial həyat insanların digər fərdlər və insan qrupları ilə birgə yaşayıb fəaliyyət göstərdiyi mühitdir. Sosial həyat. Bəli, bax burada şəkildə də görürsünüz ayrı-ayrı fərdlərdir. Şəklin soldakı şəkillər deyirəm. Sonra ailə və onlar da birləşərək qrupları yaradır, cəmiyyət yaradır, sosial qruplar əmələ gətirirlər və burada şəkildə də hər hansı bir şəhər təsvir olunubdur. Orada ayrı-ayrı evlər, məsələn yuxarıdakı şəkil daha çox biraz kənd yaşayış formasıdır. Növbəti şəkil daha çox belə şəhər tipli yaşayış formasıdır. Burada kitabxana, məktəb görürük. Bunların hamısı sosial qruplardan ibarətdir. Xəstəxana görürük. Sosiallaşmaya daha çox məruz qalan ərazilər var və daha az məruz qalan ərazilər var. Məsələn, kitabxanada sosiallaşma çox da gedə bilmir. Sosial qruplar çox azdır. Amma məktəbdə, məsələn, müəllim-şagird münasibətləri çox genişdir. Xəstəxanada xəstə, həkim, tibb bacısı münasibətləri, yəni bunlar hamısı sosial qrupları əmələ gətirir. Digər şəkildə də həmçinin bələdiyyə görə bilirik, avtobusdur, ictimai binalardır və s. Bunların hamısı sosial qrupların əmələ gətirdiyi qruplar, yəni birləşmələrdir, belə deyək, fərdlərdən yaranmış, yəni sosial qruplardır. Fəaliyyət, baxaq fəaliyyət mövzusuna. Dünyanın sosial mənzərəsi anlayışını necə başa düşürsünüz? Hər zamanki kimi bu bölməni yenə də izahına, yazılı şəkildə daha doğrusu başa salacağım. Gəlin ilk öncə bu hissəni də oxuyaq. Müəyyən ərazidə uzun müddət yaşayan insanlar arasında sosial əlaqələr yaranır. Müxtəlif və çoxsaylı əlaqələrə malik olan insanlar toplusu cəmiyyət adlanır. Belə. Təyyarəni də görürsünüz və bələdiyyənin binası, avtobuslar və s. Gəlin indi tapşırıqlarımızın həllinə baxaq. Mən tapşırıqları yazılı formada, yəni şəkil üzərində iş olanda mən o şəkilləri sizə göstərə bilməyəcəm. Məcburan siz kitabdan baxacaqsınız. Çünki özünüzün istədiyiniz dərs metodu, izah etmə metodu bu idi ki, siz dediniz ki, yazılı şəkildə izah edin. Mən də o üsulu seçdim. Məcbur buna nə edəcəyik? Qatlanacaq. Keçdik dərsimizə. Birinci sualımız, dünyanın sosial mənzərəsi anlayışını necə başa düşürsünüz? Öz fikirlərinizi də yaza bilərsiniz. Hər zamanki kimi, yəni məndən də fikirlər ala bilərsiniz. İstədiyiniz formada tapşırığın cavabını sizə uyğun necədirsə onu yaza bilərsiniz. Demək, insanların yaşadığı mühit və onların qarşılıqlı əlaqədə olduğu fərdlərin və qurumların fəaliyyəti sosial mənzərəni əmələ gətirir. Şəkillərin birində yalnız təbii mühit, ikincisində təbii və insan təsir etdiyi mühit var. İkinci şəkildə sosial həyatın varlığını görə bilərik. Üçüncü şəkildə isə təbii mühitin demək olar ki, pozulduğu məkan təsvir edilmişdir. Yalnız şəhər mühitinin təsvir edildiyi şəkildə sosial həyatın üstünlüyü aydın görülə bilər. Görə bilərik və yaxud da. Bu birinci sualımızın cavabı. Bu anlayışın dünyanın təbii mənzərəsindən fərqi nədir? Dünyanın təbii mənzərəsi kimi sosial mənzərəsi də vardır. Yəni, sosial mənzərə ilə təbii mənzərənin fərqi nədir də? İnsanlar onların yaratdığı tikililər, yollar, zavodlar, fərdlər, ailələr, kollektivlər, dövlətlər, millətlər, cəmiyyəti və onun sosial mənzərəsini yaradır. Yəni, insanın sayəsində bunlar yarana bilir. Üçüncü sual, şəkillərə əsasən sosial həyatın komponentlərini sayın. Şəkildə yaşayış binaları, məktəb binası, xəstəxana, kitabxana, torpaq, yol, asfalt yollar, körpülər, yol nişanları, avtomobillər, parklar, təyyarə və s. təsvir edilmişdir. Bunlar hamısı sosial həyatın komponentləridir. Başqa nə görürsünüz, özünüz yaza bilərsiniz.
Dördüncü sualda sosial həyatın iştirakçılarını sadalayın. Sosial həyatın iştirakçıları fərdlər, ailələr, kollektivlərdir. Dərsin əvvəlində də dedik, fərdlər, daha sonra ailə və ondan sonra kollektivlər və sosial qruplar yaranır. Onlar sosial həyatda münasibətləri qurur, digər sosial həyat amillərini idarə edirlər. Bayaq dediyimiz kimi, həyat amilləri olan, məsələn, məktəbi idarə edirlər, hansı bir dövlət binası ola bilər, ictimai binalar ola bilər və s. Bunların hamısını insanlar tərəfindən, fərdlər tərəfindən münasibət qurularaq idarə olunur. Sosial həyata məktəbi nümunə göstərə bilərik. Başqa şeydən nümunə gətirə bilərsiniz. Mən sadəcə olaraq ən idealını məktəb gördüm. Məktəb öz-özlüyündə adi bir binadır və onun funksiyası müəllim-şagirdlər arasında münasibətlərin düzgün qurulmasındadır. Yəni müəllimlə də deyə bilərik. Yəni o da bir sosial qrupdur, o da bir münasibətdir. Fərdlərin sosial həyatda rolunu şərh edin. 5-ci suala baxırıq. Fərdlərin sosial həyatda rolunu şərh edin. Fərdlər sosial həyatın cəmiyyətin başlıca qüvvəsidir. Fərdlər ailələri, kollektivləri yaradan bir qüvvədir. Hər hansı problemlərin həllində qərarları verən, problemin həll edən fərdlərdir. Problemi həll edən fərdlərdir. Siz özünüz də bir fərdsiniz, cəmiyyətdə müəyyən qüvvəyə maliksiniz. Bunu isə mən sizə deyirəm və özünüzə hər zaman qiymət verməyinizi istəyirəm. Yəni hər şey sizdən asılıdır. Özünüz üçün ən doğru qərarı verən yenə də siz özünüzsünüz. Çalışın hər zaman özünüzə hörmət qoyun. Bu mənim sizə tövsiyəm olsun. Daha sonra 6-cı sual. Yaşadığınız məkanda sosial mənzərənin əsas komponentlərini şərh edin. Bu sualın cavabı şagirdlərin yaşadığı ərazidə mövcud olan sosial obyektlərin müxtəlifliyinə görə dəyişir. Yəni siz özünüz hansı bir ərazidə yaşayırsınızsa, orada hansı sosial mənzərə var, hansı komponentlər var, onları özünüz yaza bilərsiniz. Təbii və sosial məkanın birgə olduğu ərazilərdə yaşamaq ən doğru seçimdir. Yəni burada deyir ki, ən yaxşısı sizcə hansı olar da? Burada ən yaxşı mən düşünərdim ki, elə yəni təbii sosial məkanın birgə olduğu ərazilər yaşamaq üçün ən doğru seçimdir. Kənddəmi, rayondamı, rayon mərkəzindəmi yaşamaq istəyərdiniz? Bunları şərhlər bölməsində yazın, mən də bilmək istəyərdim. Mən şəxsən özüm yaxşı bir dağ rayonunda, dağ kəndində yaşamaq istəyirəm. Gözəl bir mənzərəsi olan, təbii mənzərəsi olan bir kənddə yaşamaq istəyərdim. Düşünürəm ki, şəhərin səssizliyindən qurtuluş yolu ancaq odur. Və bunu özünüz yazacaqsınız, hansı bir ərazidə yaşayırsınızsa, komponentləri orada təsvir edəcəksiniz. Çox asan sual idi, 6-cı sual. 7-də sosial həyat insanlar arasında əlaqələr olmadan mümkün ola bilərmi? Və fikrinizi əsasında yenə də əsaslandırma istəyir. Sosial əlaqələr olmadan cəmiyyət mövcud ola bilməz. Özünüz də düşünün, təbii ki, sosial əlaqə olmasa cəmiyyət necə mövcud ola bilər? Fərdlər bir-birilə əlaqəli şəkildə yaşayır. Onların bir-birilə əlaqə, münasibəti olmadan yaşaması mümkün deyil. Bir insan tək yaşayaraq sosiallaşa bilməz. Onların sosial həyata uyğunlaşması çətin olar. Təbii ki, düşünün ki, tək bir ərazidə yaşayırsınız, təklikdə yaşayırsınız. Daha sonra gedirsiniz şəhərə. Şəhərdə yaşamağa adaptasiya olmaq üçün xeyli bir vaxt lazımdır. Çünki sizdə sosiallaşma getməyib, ətrafınız az olub, danışmamısınız, məsəl üçün əlaqə qurmamısınız. Hansı bir problemi birlikdə həll etməmisiniz. Bu sizin üçün təbii ki, çətin ola bilər. Ona görə də fərdlər bir-birilə əlaqəli şəkildə yaşamalıdır. Münasibət olmadan, birlikdə yaşamaq olmadan mümkün deyil. Bunlar heç bir problemi insan tək şəkildə idarə edə bilməz. Bütün çətinliklərin yəni öhdəsindən özü tək gələ bilməz, istərsiməz. Hansı bir insanla sosiallaşmalıdır. Ən azından ailə olmalıdır ki, problemlərinizin həllində o qrup sizə həll etsin, o kömək etsin yəni. Bir insan tək yaşayaraq sosiallaşa bilməz, xüsusilə buna diqqət edin. Onların sosial həyata uyğunlaşması çətin olar. Növbəti sualımız 8-ci sual. Şəkillərə əsasən suallara cavab verin. Artıq şəkilləri dediyim kimi göstərə bilməyəcəm. Hansı yaşayış məntəqəsinin sosial əlaqələri güclüdür? Birinci şəkildə şəhər və kənd yaşayış məntəqələri təsvir olunmuşdur. Kənd yaşayış məntəqələrində sosial əlaqələr daha zəifdir. Çünki burada hər evdə adətən bir ailə yaşayır. Şəhərdə isə binalar çox mənzillidir. Yəni ailələr ayrı-ayrıdır. Evlər, hamının evi ayrıdır, müəyyən məsafədədir. Və şəhərdə isə binalar çox mənzillidir. Ailələr arasında qonşuluq əlaqələri daha güclüdür. B-də isə bütün iş yerlərində sosial münasibətlər eyni ola bilərmi və nə üçün? Yenə də
izahını verək. Bütün növ iş yerlərində sosial münasibətlər eyni ola bilməz. Çünki elə iş yerlər vardır ki, insanlarla işləmək tələb olunur. Məsələn, məktəblərdə müəllimlər uşaqlar ilə, xəstəxanalarda həkimlər xəstələrlə, bayaq dediyimiz kimi, ticarət mərkəzlərində satıcılar alıcılarla və banklarda işçilər müştərilərlə. Belə iş yerlərində sosiallaşma necə olur? Daha güclü olur. Düşünün özünüzdə bunların hamısını beyninizdə təsəvvür edin. Və C-də hansı iş yerlərində sosial əlaqələr daha güclüdür? Məktəbdə, bankda sosial əlaqələr daha güclü ola bilər, amma kitabxanada daha aşağıdadır. Məktəbi, bank və yaxud da ticarət mərkəzini, xəstəxanalarda göstərmək olar ki, bunlarda sosial əlaqələr daha güclüdür, kitabxanada daha aşağıdır. 9-cu sualda və nəhayət axırıncı, sonuncu sualımız sosial əlaqələr cəmiyyətin inkişafına necə təsir göstərə bilər? Sosial əlaqələr olmadan cəmiyyət qurula bilməz. Sosial əlaqələrin uzun müddətli davam etməsi cəmiyyətin formalaşdırılmasına səbəb olur. Güclü sosial əlaqələr cəmiyyətin güclənməsinin başlıca səbəbidir. Cəmiyyətdə əlaqələrin siyasi, iqtisadi, sosial qruplarda birləşdirməyi nümunələrlə izah edə bilərik. Yəni istədiyiniz nümunələri gətirərək bunu izah etmək mümkündür. Belə bizim mövzumuzun sonuna gəldik. Düşünürəm hər biriniz üçün maraqlı oldu. İstədiyiniz üsul buydu. Mən də bu üsulu seçdim, izah etdim. Ancaq təəssüf ki, kitabla birlikdə izah edə bilmirəm. Özünüz kitabı açıb şəkillərə yenidən baxaraq sualların cavabını əlaqəli şəkildə öyrənə bilərsiniz. Hər birinizə uğurlar, gözəl istirahətlər arzulayıram və KSG-ni də ki çalışacağım. KSG 5 səhv eləmirəmsə tapacağam, paylaşacağam. Bizimlə qalın. Hər birinizə uğurlar arzulayıram. Həftə sonu hər birinizə gözəl istirahətlər arzulayıram. Hələlik.